Bir qaz xəbər verir ki, ötən gün xalq artisti Aygün Kazımova və Rəsul Əfəndiyev ATV-nin efirində yayımlanan Zaurla Günaydın verilişinin qonağı olub. Divanın düet ortağı Rəsulun proqrama Aygün Kazımovanın geyiminlə uyğun geyinməsi divanın diqqətindən yayınmayıb. Fikir verirsinizsə, Rəsulla geyiminiz necə uyumludur? Yəni, bu düet ortaqlıq belə də olmalıdır. Deyirlər, həyatda heç nə ilə belə olmur. Daha 100% anladım ki, biz boşuna Rəsulla düet oxumamışıq. Bir sözlə, Rəsul mənim həyatımda boşuna peyda olmayıb. Bundan sonra aparıcı Günay Baxşəliyeva düet ortaqları haqqında çıxan şayiələrdən söz açaraq, yeri gəlmişkən bir ara yazırlar ki, Günay xanımla Rəsul haqqında nələr yazıldı, nələr deyildi. Xalq artisti isə cavab olaraq yazılanları Rəsula özü yolladığını bildirib.